Azərbaycanda professorun qızı Azərbaycan Tibb Universitetinin mikrobiologiya və immunologiya kafedrasının əməkdaşı professor Nigar Ağayevanın qızı dünyasını dəyişib. Professorun qızı Şəms Xudiyeva uzun müddətdir ürəyində yaranmış problemdən əziyyət çəkirmiş. 23 yaşlı Xudiyeva ürəyindən əməliyyat olunmuşdu. Qeyd edək ki, Xudiyevanın atası İlham Xudiyev Ədliyyə Nazirliyinin Məhkəmə Ekspertiza Mərkəzində çalışır. Allah rəhmət eləsin.